Başlayır. Məlimə bir nə məqam göstərir? Sən bir tarı damağımda. Yəni, bir yutuman gəlir. Bir də bu yerlərdən bir də gələrik. Duman salamat qal, dağ salamat qal. Duman salamat qal, dağ salamat qal. Dağ salamat qal. Sağ ol, ay Mikail. Məhin salamat. Bağa yarpağıdır, çeynirsən belə. Qoysan yaranın üstünə, həmən kəsir ya, qanını kəsir. Qubaya gəldim, əlimi kəsdim. Mənim qardaşım belə. Heç qoxunu da belə əl kəsmirəm. Bəlkə anda bir də mən əlimi kəsərəm. Qıcı yığırdım. Əlimi bunları yığırdım. Hə. Çox qəşəkdir amma onlar, hə. Güzəldir. Kendimi feda ettim.
Mən hansıcandan üstə telefonu yer açmışam. Bax. Gördün? Kızlar gəlin. Onu mən yerləm. Nə düşmür, orasına bax. Önce bir dənə kəndir. Əvvəl 3 dənə idi, indi bir dənə aldı. O da getsin. Tavuklar pişirmişim. Məncə pomidor dəstidir. Bunlar çimirdən ora qoy, ora qoy. Arifa bir işarə. Budu budu. Dostlar, hardan gəlirsiniz? Basmadan! Basmamısan? Necə keçdi? Əla! Basmamısan, elə. Alqışlayaq. Uşaqlar, sizi bu təşkilatçılıq eləyir, sizi aparıb gəzdirən müəllimiz. Ayıba müəlliməni. Bir dənə qəşərə alqışlayın. Samira müəlliməni də bir dənə qəşərə alqışlayın. Hərbiçilərimiz var, onu alqışlayaq. İdmançılarımız var, onu alqışlayaq. Tələbələrimiz var, onları alqışlayaq. Yo, bir də kimsə var idi. 7 Zeyni alqışlayaq. Rəssamları alqışlayaq. Aktrisamız Mehin Bayramlı. Onu alqışlayaq. Ən sonunda, ən sonundan bir addım öndə, bir addım öndə. Valideynlərimizi alqışlayaq. Hələ ki, bugünlük ən
sonda şoför alkışlı. Gatan abi bir daha sual vereceğim. Hayatınızda böyle alkış görmüşsünüz. Hayır. Onda yine alkış da alkış. Şaka, biz de bizimle yola çıkarsın.